Azərbaycanda çap mediada dərin böhran davam edir. Elə çap mediasının geniş yayılmaması peşəkarlıqla ixtisaslaşma ilə bağlı problemlər də yaradıb. Bu, birbaşa peşəkar xəbər vermək işinə də təsir edib. İnternet dünyası print jurnalistikasının inkişaf etməkdə olan ölkələrdə print jurnalistikasını xeyli dərəcədə geriyə qoydu. Və bizə də elə gəldi ki, bəzən əsl dəqiq informasiyanı biz sosial şəbəkələrdən alırıq. Belə də deyil. Birazdan məlum olacaq ki, sosial şəbəkələr əslində o qədər də dəqiq informasiya vermir. Azərbaycan dilində belə bir söz var Azərbaycan xalqında. Yazıya pozu yoxdur. İndi məlum oldu ki, sosial şəbəkələrdə, internetdə, nə bilim, xəbər portallarında yazıya pozu var. Nə istəyirlər yazırlar, sonra da onu əməlli başlı poza bilirlər. Bax, bu mənada qəzet dünyası gərək demək, tamamilə iflasa uğramasın. Çünki qəzet bütün bir arxiv mənbəyidir. Qəzet xalqın tarixini özündə əks elətdirən bir arxivdir.